Bu ocağa xahiş edirəm, lüt kadınları bırakılmasın. Burada o əhtərəm pətərəm müğənlər bırakılmasın. Baş üstə. Şil canları. Baş üstə. Tibb elmləri namizədi həkim Rəşid Mahmudov növbəti dəfə qalma-qallı açıqlaması ilə diqqət çəkib. Qalan News xəbər verir ki, Günaydın Azərbaycan verilişinə dəvət edilən Mahmudov lüt qadınları efirə buraxmayın deyərək aparıcı Xoşqədəm Hidayət qızını tənbih eləyib. Rəşid Mahmudovun bu çıxışı sosial şəbəkələrdə yayılaraq müzakirələrə səbəb olub. Ətraflı videoda. Bu ocağa xahiş edirəm, lüt qadınları buraxılmasın. Burada o əhtərəm pətərəm müğənlər buraxılmasın. Baş üstə. Şil canları. Baş üstə.